Xankəndində Azərbaycan tərəfdarları miting edir Artur Tavmasyandan sensasiyon etiraf. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazar. Son günlər kimlərsə Xankəndində aranı qarışdırmaqla məşğuldur. Azərbaycan ordusunun bir neçə yüksəkliyə nəzarətə ələ alması vəziyyəti daha da gərginləşdirib alp az xəbər verir ki, bunu qondarma rejimin Milli Assambleyasının sədri Artur Tavmasyan bildirib. Vəziyyət Xankəndində nəzarətdən çıxır. Kimlərlərsə burada Azərbaycan sevgisi aşıladı və bildirirlər ki, Azərbaycanın tələblərini qəbul etsək yaxşı yaşayacaqsınız. Bu daxildə çevriliş etmək istəyənlərin planıdır. Azərbaycan insanların fikrini təbliğat vasitəsilə dəyişdirir. Bu isə qarşısı alınmaz bir situasiya yaradıb. Xankəndində miting edənlər Azərbaycana xidmət edənlərdir. Bəli, Xankəndində Azərbaycan tərəfdarları miting edir. Amma biz onlara sözümüzü demişik. Azərbaycanı istəyənlər Xankəndini tərk edə bilər deyə Artur Tovmasyan bildirib.